Cəlil Məmmədqulozadə Molla Fəzləli. Minbərin dibində bir qərib molla oturmuşdu. Elə ki, mərsiyə tamam oldu və məciz səvoşdu. Mən də cemaatla çıxdım kiçəyə. Gördüm ki, haman tanıdığım molla mənim dalınca gəlir. Mən buna tərəf çünüb baxanda, bu mənə çox ədəblə dedi: "Axınt molla nəsrətdin. Bu gecə sizə qonağam." dedim. Qonaq Allah qonağıdır və üz qoyduq bizim mənzilə tərəf. Mollanın adı Axund Molla Fəzləli imiş. Yaşı olardı 45-50. Boyu uca və azca arıq. Yol ilə söhbət edə-edə bunu da bildim ki, Axund Fəzləlinin peşəsi mərsiyəxanlıqdır və İrandan bir neçə gün bundan qabaq bizim vilayətə gəlib ki, məhərrəmlikdə Məscidlərin birində mərsiyə oxumaqla bir qədər xərclik halə gətirsin və qayıtsın vətəninə. Və söhbət əsnasında işarə elədi ki, bu barədə mən ona kömək edim. Mən əlimdən gələni vədə verdim və bunu da axlında təkid etdim ki, nə qədər bizim şəhərdədir, mənə qonaqdır. Axşam vaxtı idi. Arvad çörəyi və çayı yerbəyər etdi. Yedik, içdik, Bir qədər də söhbət etdik. Axımdan kefi bir az daha açıldı. Və hətta bir qədər də avazla oxudu. Səsi də babət idi. Necə olmuş olsa, bütün ömrünü mərsiyəxanlıqda keçirib. Onun səsi xeyli pişkin idi. Axında o biri otaqda yer saldıq, yatdı. Gecənə bilmirəm nə vaxtı idi. Gördüm uşaqların anası öz-özünə mırtdanır. Qulaq asdım. Bir şey başa düşmədim. Bir az da keçdi. Eşidirəm ki, arvad yenə öz-özünə dillənir və deyir: Başına kül ay belə mollə. Mən təəccüb elədim və bir qədər də qulaq astım. Gördüm ki, Axınt mollə fəzləli öz-özünə yavaşca "Cunəm, cunəm" deyə-deyə oxuyur. Arvad da bunun oxumağına deyinirmiş. Bir qədər keçir. Məni yuxu tutur. Süb tezdən durduq. Çay çörək yeyib, qonağımızla şirin söhbət edib də çıxdıq bazara. Getdik məscidə. Mən Haman gün qazı ilə danışdım və qərar qoyduq ki, Pircavam məcidində Axınt Molla Fəzləli Məhərrəmin onuna kimi mərsiyə oxusun. Axşam gəldik evə və hərvada dedim ki, daha qonağımızın işi düzəlib və ni garancılıqdan çıxıb və ola bilər ki, gecəni rahat yata və bizi də bidar eləmiyə. Bu axşam da mollanı müvafiq qaydada çay çörəkdən yana rahat edib yerinə saldıq və özümüz də çırağı keçirdik. Gecənə bir vaxtı elə bildim ki, uşaqların anası məni dümsükliyir. Ayıldım. Arvad, nə var? Arvad gecə deyinə deyinə cavab verdi. Gür başı küllü qonağın nə qayırır? Ay işığı idi. Akoşqadan görünürdü ki, tut ağacının budaqları öz-özünə hərəkət eləyir. Didim bəlkə yeləsər, amma hava sakit idi. Akoşqaya tərəf sürünüb başımı bir qədər də həyətə tərəf çıxardım və gördüm ki, qonağımız yatdığı otağın pəncərəsindən əlini uzadıb tut ağacının bir budağından yapışıb çəkir. Və ax tutları bir-bir ağacdan dərib qoyur ağzına. Və "jonəm, jonəm" deyə-deyə oxuyur. Və bunu da deyir: "Ay qürbətdə məhtab gecələri, təkcə yatan yazlıq canım, vay!" Bunu görəndə çəkildim geri. Vərvadın qulağına dedim: "Ay Arvad, hərənin dünyada bir dərdi var. Axınt Molla Fəzliəli də Yəqin ki, tərdil insanların birindəndir. Amma and verirəm sən o körpə uşaqların canına. Yorğanı çək başını, yat. Dəxi, məni şirin yuxudan bidar eləmə. Sübtezdən nədənsə həmişəkindən tez oyandım. Həyətdə hamam tutaqacının dibində xalça saldırdım. Samovarı qoyurdum və qonağımızla bahəm başladıq çay içməyə. Axtının yetkinlərindən biri düşdü qabağımdakı stəkanın yanına və gecəki fəqərə gəldi durdu gözümün qabağında və qonağa dedim: "Axt molla fəzləri, siz tək möhtərəm vücudum barəsində mehmannəvazlıq şərtlərini deyəsən layiqincə əmələ gətirə bilmirəm." Ondan ötürü ki, dünən gündüz mənim yadımda idi ki, Gerek bu tutdan çırpıb yaxşı yetkinlərindən sizə bir padnoz müvafiq qayda təqdim edədilər. Bizim vilayətin mətanı da dadıb İranın tutu ilə fərqini mülahizə boyuraydınız. Xahiş edirəm, əf buyurasız. Və bundan sonra meyliniz çəkən kimi əmr edisiz ki, sizə hər gün tut çırpıb versinlər. Dəxi gecələr yuxunu özünüzə haram edib Ağacdan tut dərib yeməyə möhtac olmayasız. Bu sözlərin qabağında Molla Fəzləli stəkanın qəndini qarışdıra-qarışdıra mənə belə dedi. Axunt Molla Nəsrəddin. Mən Allah'a min şükürlər edirəm ki, bu qürbət vilayətdə siz tək bir vücuda rast gəldim. Və nə qədər ki, sizin huzurunuzda qonağam, dünyada bir nemət yoxdur ki, Mən ona özümü tam arzu hesab edim. O ki qaldı, həmin tutməs eləsi. Söz yox ki, bu meyvə cəmi meyvələrin ən ləziz və nəciblərindəndir. Və mən nəyəinki bir cədıqta, bəlkə də meyvəcətin heç birinə o qədər talib deyiləm. Bir sürətdə ki, Allah evinizi abad eləsin. Meylim olsaydı, ya dünən Ya bu gün istərdim. Və lakin gecə yuxudan bidar olmağımın illəti nəyinkibir tutdu. Xeyr, xeyr. Siz Allaha şükür, cəmi sirlərə vaqif gərək ola siz ki, insan öz əhli-beytindən kənar oldu, əlbəttə onun üçün bir növ narahatlıq hasil olacaq. Xüsusən mənim kimi bir Allah bəndəsi ki, bütün ömrümdə Ya qurbətdə, ya öz vilayətimizdə, əhli xanəmdən bir dəfə də olsun, kənar düşməmişəm və ömrümdə tək bir gecəni tək və tənha yatmamışam. Eh, Xudavand alam, sizin rütbənizi gün-gündən artıq eləsin. Nəyi bir var? Hər gecənin bir səhəri və hər zimistanın bir baharı olar. İnşallah Əlbəttə, bizim də görəcəkli günümüz var. İnsanın qisməti öz vaxtında gəlib özünə çatacaq. Eh, siz sağ olun. Allah kərimdir. Xudavənddir alam. Öz lütfü mərhəmətini siz tək vücuda müzaiiqə buyurmasın öz birliyi xətrinə. Bəli, mətləb dəxi lapaşkar oldu. Haman günü axındı bir bəhanə ilə məçidə Tək yola salıb qaldım evdə və arvadı çağıırıb yavaşca ona dedim. Ay arvad, axı bilirəm sən də gecələr yatmaq istəyirsən. Vallah mən də yatmaq istəyirəm. Mənə gecə yarısı oyanıb yarı çağırmaq və tut ağacının budaqlarından tut dərib yemək lazım deyil. Və bilirəm ki bu işlər sənə də lazım deyil. Amma bunu bir və eşit ki Nə qədər qonağımızın işi düzəlməyib, bizi qoymayacaq rahat yataq. Arvad məndən soruşdu ki, biz nə niy eyniyək ki, axın rahat yatsın. Mən açıqca dedim ki, görək qonağımızı evləndirək. Sözün müxtəsəri, hamısından yaxşıdır. Bizim arvadın Xeyransa adında bir dayısı qızı var idi. 40-45 yaşında bir dul arvad idi. Bir də Spaltara və 16 manat pula Xeyransanın siqəsini mən özüm oxudum, Axund Molla Fəzliləyə. Və haman gün qonum-qonşu və kərar arvadların köməkliyi ilə və xeyr doğasıyla Xeyransanı gətirdik təzəəri Molla Fəzlilənin otağına. Xeyli müvafiq gəldi. Hər çənd Xeyransanın bir gözü bir qədər məyüb idi, amma dəxi nə eləmək? Qismət belə imiş. Allaha çox şükür olsun. Arxaylanlyandan sonra yatdıq. Dedim: "Ay arvad, Allah'a çox şükür olsun. Həm i qonağımızın arzusu elə gəldi, həm i biz də bundan sonra bidar olmanıq. Qonaqlarımıza çay çörək göndərib, arxaylanlyandan sonra yatdıq. Allahu əkber. Lənət şeytana. A kişi, bilmirəm gecənin nə vaxtı idi, yuxuda qulağıma bir tıqqıltı gəldi. Gözlərimi açıp bir şeyi başa düşmədim. Bir qədər də qulaq verib gördüm ki, pəncərəmizin şüşəsini birisi yavaşca tıqqıldadır. Qalxdım və gözlərimi bulaşığını silə-silə gördüm ki, bir əmmaməli adam əbay çiyinində durub həyətdə pəncərənin qabağında. Baxdım ki, bu qonağımız Mollu Fəzləlidir. Çox təəccüblə soruşdum. Axund, nə var? Qonağım yavaşca və guya xəlvətçə dedi: "Hamama." Mən cavab verdim: "Baş üstə." Və geyinib çıxdım həyətə və Axuntla bəhəm getdik qonşuluqdakı Hacı Cəfər hamamına. "Bəhər hal, qəza və qədərdən qaçmaq olmaz və gələcəyi bilmək tək bircə Xudavəndə, aləmin şəhninə yazılıb." Mən elə güman eləyə bilərdim ki, Dəxə Axunt Molla Fəzləlinin barəsində mən hər bir təklifimi yerinə yetirmişəm. Dəxə arxayın edim ki, bu 5-10 günü o da mənim evimdə rahat olacaq və mən də öz otağımda öz əhli xanəmlə rahat yatacam. Amma belə deyilmiş. 2-ci gecədə Axunt Molla Fəzləli məni şirin yuxudan oyatdı və xahi nə xahi apardı hamama. Əs-səbrü miftahul fərc. Heç eybi yoxdur. Hər şeyin dünyada intihası olan kimi bu işlərində əlbəttə bir axırı ola biləcək. 3-cü gecədə yuxuda idim ki, qulağıma tıqqıltı gəldi. Ayıldım və gördüm ki, Molla Fəzləli durub pəncərənin qabağında. Axund hamama dəhə qutardı. Dəhə həbsləmənin qədəri o yerə kimi idi. Başıma pəncərədən çölə tərəf bir qədər çıxarıb dedim. Axund Molla Fəzliəli, dəxi məni bağışla. Mən sizdən üzr istəyirəm. Səni mənand verirəm peyğəmbərə. Mənim günahımdan keç. Mənim az qalır 60 yaşım ola. Məndə o qədər sövq-i səfa yoxdur ki, sənə yoldaşlıq eləyə biləm. Hər gecə hamama getməyə mənim taqətim yoxdur. Allaha şükür. İntə dəxi hamamın yolunu tanıyırsan. Bu səfərdə hamama mənsiz get. dedim və çəkildim. Yorğanı çəkdim başıma. Axılt molla Fəzləli mənsiz getdi hamama. Amma haman gündə bizim evdən daşınıb köçdə Xeyransanın evinə. Məlum oldu ki, məndən inciyib. Çünki bizdən gedəndə mənlə görüşmədi. Bir həftədən sonra eşitdim ki, Xeyransanın təlağını verib, yığıb gedib İran vətəninə.